Ukrayna prezidenti Volodymyr Zelenski Qərb ittifaqına Rusiyaya qarşı birlik nümayiş etdirməyə çağırıb. Davos forumunda çıxış edən Zelenski Rusiyanın müharibədə qalib gəlməməsi üçün Ukraynaya hərbi yardımların artırılmasının zərurliyini vurğulayıb. Onun sözlərinə görə Qərbin Kiyevə dəstək verməkdə tərəddüd etməsi və münaqişənin ekskalasiyasından çəkinməsi vaxt itkisinə və müharibənin daha da uzanmasına səbəb olur. Volodymyr Zelenski münaqişənin mövcud təmas xətti boyunca dondurulmasının qəti şəkildə əleyhinə olduğunu vurğulayıb.